Mən Bakı Qüsemimcədə 2017-ci ilin fevral ayından oktyabr ayının 22-sinə qədər işləmişəm. Güyə 22-si gün işə gəlmədiyim üçün məni işdən azad ediblər. Amma hal-hazırda da mənim əlimdə rəsmi sənədləri var ki, bizə aylıq qrafik verilirdi. Həmin qrafikdə heç həmin 22 oktyabr günü mənim iş günüm olmayıbdı. Mənim mitinglərə, sentyabr-oktyabr mitinglərinə qatıldığım üçün işdən azad etmişdilər. Bəhanə də qoyum. Tapa bilmədikləri üçün 2 ay mənlə mübarizə apardılar ki, gündə gəl, ərzə yaz, ərzə yaz. Mən yazmadım, axırda sonda bilmədilər mənlə canları necə qutaralar. Belə bir yolla mən işdən azad etdilər. İndi də dinç durmurlar. Bakı Nəqliyyat Agentliyinin rəhbərliyi görün nə dərəcədə aşağılanıb ki, bir avtobus sürücüsünlə mübarizəyə qalxıbdı. İndi Bakı şəhəri üzrə hansı ictimai nəqliyyat xətlərini Bakı Nəqliyyat Agentliyindən icarəyə götürüb istifadə edən şirkətlərə müraciət edirəmsə, həmin şirkətlər də mənim işləməyimə maneçilik törədirlər. Əgər mən bir gün işə getməməyim üçün işdən azad edilmişdimsə, bu niyə belə ediblər ki, mən heç bir yerə işə götürülmürəm? Elə bil qulaqlarına pıçılıyıblar, birbaşa həmin sahibkarlara göstəriş verirlər ki, onu idarənizə buraxmayın. Xahiş edirəm, bu məsələ ciddi araşdırılsın. Bunu da bildirim ki, mən bir gün işə gəlməmək üçün mən işdən azad edilmişdimsə, bu mənim başqa şirkətlərdə işə götürülməməyimə bu səbəb ola bilməzdi. Bunlar mənim siyasi fəaliyyətimə görə bugünkü gündə mənlə mübarizə aparırlar. Görün, Azərbaycanın yüksək vəzifəli məmurları nə gündədir ki, bir avtobus sürücüsündən siyasi fəaliyyətə görə bugünkü gündə mübarizə aparırlar. Bilirdən artıqdır ki, mən Bakı bu SMMC-inlə məhkəmə çəkişmələrində gedirəm. Məhkəmələrimizin də uzaq olsun. Azərbaycan məhkəmələrində haqq ədalət olmadığından hələ haqq ədalətə qovuşamırıq. Avropa məhkəməsinə gedirik. Bunu da bilsin Vüsal Kərimli. Vüsal Kərimli, bunu da etmək ki, sənlə də məhkəmələrdə görüşüm. Sənin də Avropa məhkəməsinə çəkim aparım. Azərbaycan Respublikasının vətəndaşına, Azərbaycan Respublikasının vətəndaşı olaraq hörmətlə yanaşın. Haqq ədaləti unutmayın. Ədalətsizliyiniz baş alıb gedir. Bu hər məclisliyə son qoyun. 10 milyonluq Azərbaycan xalqı ayağa qalxanda siz onların ayağının altında tapdaq olacaqsınız. O gününüzü unutmayın. Vüsal Kərimli, sən mənlə mübarizə apardın da, mən bir neçə dəqiqəlik qəbul edib dinləsən, hamısından yaxşı olardı. Görün, mən hansı əsasdan Bakı Qustan azad edilmişəm. Mənim heç 22 oktyabr tarixində işim olub. Hər məsliyiniz, özbaşınalığınız baş alıb gedir. Diktatura olar da, bu qərəcədə də diktatura olmaz ki, bir hafta bu şoferindən mübarizə aparırsınız. Siz mənim çörəklə imtihana çəkənməzsiniz. Çörəyi Allah verir, ruzunu Allah verir. Məni dərhal qəbul edirlər. Sənə 22 oktyabr 2018-ci il tarixdə rəsmi müraciət etmişəm. Onun əsasında mən şəxsən özüm qəbul edirlər.